Respublika Xəbər Nöqtaz İnformasiya Xəbər Portalının sevimli ve değerli izleyicileri. Bildiğiniz gibi bugün biz redaksiya heyetimizle birlikte şehitlerimizin adlarını qeyd etə almaq için, şehitlerimizle bağlı qeyd etə almaq için Göyçay şəhərinə gedirdik ve hal-hazırda Şamaxı rayon Muğanlı kəndindəyik. Gördüğünüz gibi Şamaxı rayon Muğanlı kəndi, yani Şamaxı rayonunda yağmış qarın nəticəsində yollarda nəqliyyatın hərəkəti dayandırılmışdı. Yəni avtomobillər hərəkət edə bilmirdilər. Buna görə də bəzi avtomobillər hətta geri qayıdırdılar. Gördüyünüz kimi baxın. Sizə təqdim edirəm. Bəzi avtomobillər artıq geri qayıdırlar. Ona görə də biz təbii ki, Dövlət Yol Polisi İdarəsi də sürücülərə xəbərdarlıq etməmiş olmaz. Biz də öz redaksiyamız adından tövsiyə edirik ki, sürücülərə, yəni Şamaxı rayon ərazisində yollarda buzlaşma var. Yəni yollar buzlu, nəqliyyatın hərəkəti çətindir. Sürüşmə ola bilər və bir dəqiqə bundan öncə də artıq orada bir Qazel markalı avtomobilin qəzaya uğradığını şahid olduq sürüşmə nəticəsində. Ona görə də çalışın avtomobillərdən az istifadə edin belə bir havalarda. Və bizim bu qardaşımız da çox sağ olsun, artıq sürücülərə köməkdarlıq edir. Sağ ol qardaş, çox sağ olasan. Sağ olun.